Bəcərlə Allah göydədir ki, biz dua edəndə əllərimizi göyə qaldırırıq. Əzizim, dərs əsnasında danışmaq və müəllimə bir şey demək istəyəndə əlini qaldırır və ondan danışmaq üçün icazə alırsan. İmam Rəzanın ziyarətinə gedəndə o həzrətə hörmət təkaməti olaraq əlini sinənin üstünə qoyursan. İmam Zamanın adı çəkiləndə kiçik əlini başına qoyur və bununla o həzrətə çox istədiyini göstərməyə çalışırsan. Bəzən televizorun səsi çox olanda əlini qulağına qoyursan ki, Bəzən televizorun səsinə alsın. Riyaziyyatdan hansısa bir misalı həll etməkdə çətinlik çəkəndə əlini gözünün üstünə qoyursan ki, həmin məsələ barədə rahat fikirləşə biləsən. Bütün bu misallardan belə məlum olur ki, biz müxtəlif hallarda olduğumuz vəziyyəti ifadə etmək üçün əllərimizdən istifadə edirik və əlin hərəkətinin bir mənası var. Dua edəndə də əlimizi göyə qaldırmaqla böyük və mərhəmətli Allaha ehtiyacımızı bildirmək istəyirik. Quran-ı Kərimdə buyrulur ki, hansı səmtə üz tutsanız Allah ordadadır. Bizim dua edəndə əllərimizi göyə qaldırmağımızın mənası Allahın göydə olması deyil. Xeyr, bizim məqsədimiz əsla bu deyil. Sadəcə dua etmək üçün bu hal münasib olduğu üçün biz əllərimizi göyə qaldırırıq. Yəni əlin yumruq kimi tutulması, ciddiliyi sinəyə qoyulması hörmət əlaməti olduğu kimi, dua edəndə də göyə qaldırılması da Allahla danışmaq əlamətidir. Allahdan bir şey istəmək üçün bu hərəkət daha münasibdir. Biz əlimizi göyə qaldıranda düyü yetməyən və gözəl bir şəxsdən bir şey istəyən çaresiz insan şəklinə düşürük. Biz bununla Allah'a demək istəyirik ki, ilahi, bizim sənə ehtiyacımız var və səndən kömək diləyirik. İmam Hüseyn buyurub ki, Həzrət Məhəmməd dua edəndə əlinə yemək istəyən yoxsa o kimi göyə qaldırardı. Dua edəndə sənin əlin hansı formada olsa, Allah duanı eşidir. Sən istədiyin zaman, istədiyin məkanda, istədiyin dildə və istədiyin formada dua edə və Allahla danışa bilərsən. Həzrət Peyğəmbərimiz və imamlarımız bizdən dua edən zaman bir sıra işlər görməyimizi istəyiblər. Bunun səbəbi həmin işlərin bizim qəlbimizi duaya daha da hazırlıqla etməsi, dualarımızın qəbul olmasını asanlaşdırmasıdır. Duanın əvvəlində bismillah və salavat deməyi, başqaları üçün dua etməyi, toplu halda dua etməyi və s.ə. dua edən zaman nəzərə alınması tövsiyə edilmiş işlərdəndir. Sən də Həzrət Peyğəmbər kimi dua edəndə o kiçik əllərini göyə qaldır. Allahla elə danış. Bu möhtətac insanların duruş formasıdır. Allahla həmin vəziyyətdə danışmaq və ondan həmin formada bir şey istəmək daha yaxşı, daha rahat və daha bəyəniləndir. Allah hər yerdə var. Allah göy, yer, şimal, cənub, şərq, qərb, uzaq, yaxın, yuxarı, aşağı, bir sözlə ağlına gələn hər yerdə hazırdır. Dua edəndə əlini göyə tutsan da bil ki, Allah sənin paş qəlbinin yanında qaldırdığın əllərin kənarında, dua etdiyin dodaqlarda hazırdır. O her yerde var.